بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري وحل العقده من لساني يفقه قولي الله صل يكون سيز عزيز محترم بزيز ليان. ATV tamaşaçılarına bildiyimiz kimi biz İlahi Rəhmet proqramında artıq 4-cü verilişimizdir ki, sizinlə bir aradayıq. Uca Rəbbimizdən yenilmaz qüvvət, qudret sahibi olan Allahımızdan diləy və istəyimiz budur ki, etdiyimiz bütün duaları, tutduğumuz orucuları, qıldığımız namazları və oxuduğumuz Qurani-Kərimdən ayə və surələri bizdən ali dərəcədə qəbul etəsin. Bəli, əziz tamaşaçılarımız, bildiyiniz kimi İlahi Rəhmat proqramında biz Ramazan söhbətlərimizi məhz peyğəmbərimizin Ramazan-ül Mübarək ayə haqqında gəlişi ilə söylədik xütbənin ətrafında ordakı qalanlar və ifadələr ə ətrafında haqqında danışırıq. Biz geldik həmin xütbənin bu hissəsinə çatdıq ki, peyğəmbərimiz üzünü insanlara tutaraq: "Yā ayyuhan-nās, ey insanlar. Du'āukum fīhi mustajāb. Bu ay elə bir aydır ki, bu ayda etdiyiniz bütün dualar qəbul olar. Fəsəllallāhu rabbakum bi-niyyatin sādiqə." Allahdan bir şey istədikdə sidq niyyətlə, yəni xalis Allah'a yönələrək, Allah'a təvəkkül edərək Allahdan isteyin wa qulubun tahira, paç qəlblərlə, təmiz qəlblərlə Allahdan bir şey istədikdə isteyin ki, en yuvaqqifakum li siyamihi və tilavəti kitabih. Allah bu ayda ona oruc olmağı və səmavi kitabı Qurani-Kərim-i oxumağı sizə müvəffəq etsin deyə. Bəli. Çalamdan, hədisdən, xütbədən göründüyü kimi bu ay duaların qəbul olan ayıdır və dua edərkən təbii ki, buyurur ən dua eddikdə fəsəllullahə rəbbəkum bi niyyətin sadiqə. Yəni sidq niyyətlə Allahdan bir şey isteyin və qulubun tahirətin və paç təmiz qəlblərlə. Əgər baxmış olsaq, əsl həqiqətdə dua edərkən də bir neçə şeye diqqət etmək lazımdır. Duanın zaman, məkan şərtləri var. Dua kitablarında daha təfsilatlın, daha izahlı və geniş şəkildə söylənilib. Əgər baxmış olsaq, ilk öncə ə, biz Cərəh dediyimiz sözlərdə Allahla dialoqda olduğumuz zaman tam dürüst bir şəkildə və qətiyyətlə Allahdan onu istəyək. Və təbii ki, bütün vaxtlar, bütün məkanlarda biz Allahı çağırdıqda Allah bizi eşidir və bizi görür. Amma tövsiyə olunan budur ki, dua edərkən Yaxşı olar, dəstnamazda olasın. Yaxşı olar, dua etməzdən öncə sədaqə çıxardasan, yoxsula imkan olsa əl yetirəsən. Və tövsiyə olunan səbəblərdən biri budur ki, dua etdikdə üzü qibliyə taynəsin. Duanın qəbul olma vaxtları, zamanları azan çəkilərkən, azan oxunduğu zaman, yağışın yağması, yağış yağarkən edilən duadır. Və bir də büs bütün ümummilikdə insan dua edəndə bu işi uca Rəbbim mənə verəcək deyə ısrarla. Necə dünya işlərində bir şeyin alınması üçün dəfələrlə ora baş vururuq. Dəfələrlə ora get-gəl eləyirik. Bu ısrarla sonda o işin alınması üçün bunu edir isə Əgər uca Rəbbimizdən biz bir duamızı istədik, duamız həyata keçmirsə, biz əsla məyus olmayaq. Əsla təh Allah'a dua etməmə fikrinə düşməyək. Çünki bizim dualarımızın qəbul olmaması üçün müəyyən maneələr var. Və məhz o səbəblər üzündən duamız gecikədə bilər, qəbul olmaya da bilər. Uca Rəbbimiz Qurani-Kərimdə buyurur ki, bir çox şeylər var ki, siz onların sizə xeyirli olduğunu düşünürsüz, halbuki o sizə ziyandır və sizin ziyanınıza da zərərlən zərərinizədir, deyə belə bir ifadə keçir. O səbəbdən bəzən ola bilər ısrarla istədiyimiz bir şey bizim əleyhimizə, bizim ziyanımızadır, deyə Uca Rəbbimiz biz istədiyindən bizə vermir kimi də bunu qəbul etməliyik. Allahın hikmətindən sorğu-sual olunmaz. O səbəbdən dua edərkən biz bu qeyd etdiyimiz məsələlərə diqqət etməliyik, diqqətimizi yönəltməliyik bu istiqamətə ki, mənim üçün ən xeyirli və ən faydalı və ən gözəlini yeniləməz qüvvət qüdrət sahibi olan Allahım bilir. Ona görə onun bilicinə mən Təbii ki, istiqamətlənərək, yönələrək, duamı israrla istəməliyəm. Amma gəlin səmimi etiraf edək ki, əziz tamaşaçılar, bəzən dualarımızın qəbul olmasına mane əsl səbəb bizim etdiyimiz günahlarımızdır. Çünki kümeylib nəziyət nəxəyin duasında var. İmam Əli əleyhissəlamdan eşitdiyi sözləri cəm etmiş, toplamış Və ora da belə bir dua keçir. Allahum mağfir zunubiyelleti tahbisuddua. Allahum mağfir zunubiyelleti tunzilul bala. Ay mənim Allahım. Mənim dualarımın qarşısını alacaq günahlarımı bağışla. Yəni bəzən insan bir günah edə bilər ki, onun etdiyi günah onun duasının qəbul olmasına mane olsun. Allahım, bəlaların nazil olacağı günahlarımı bağışla. Yəni insan bəzən elə bir günah edər ki, uca Rəbbimiz o günahın nəticəsində bəla nazil edər. Allahdan diləy və istəyimiz budur ki, dualarımızın qarşısını alacaq və bəlaların bizə gəlməsinə səbəb olacaq günahlarımızı bağışlasın. Və o bağışlanmaz, təbii ki, cünahlardan biri də təbii ki, Allah'a şərik qoşmaqdır. İşlərdə Allahla yanaşı başqa bir gücün, qüvvənin vasitə olması və Allahla bərabər olmasıdır deyə bu kimi şeylərdə biz Allah'a yönəlməliyik. Yenilmaz qüvvət, qüdrət sahibi olan uca Rəbbimizin mütləq qüdrət sahibi olduğunu dərk edərək biz ondan ısrarla dua etməliyik. Və Bu dua ilə yanaşı da insanın özünün də əxlaqi keyfiyyəti, qəlbinin paçlığı, təmizliyi də çox mühümdür. İnsan o dediyi sözə özü əgər əməl etmiş olarsa, inanın onun sözü insanlarda da təsir qoyar və dua edərkən gözün kövrəlməsi, kövrələrək gözdən yaşın axması məhz uca Rəbbimiz tərəfindən onun bağışlanmasına Və ya xod dilədiyi uca Rəbbimizdən rica edərək istədiyi duanın qəbul olmasına gətirib çıxarar. O səbəbdən məhz burada fəsəllullahə rəbbəkum bi niyyətin sadiqə. O sidq niyyətlə Allahdan istəyin, yəni bütün əməllər insanın niyyətinə bağlıdır. Ola bilər əməl öz üzlüyündə yaxşı olsun, amma insanın niyyətinin pisliyi o əməli də zay etsin. Məsələn, Allah yolunda sədaqə vermək çox gözəldir, bəynilən bir əməldir. Amma mümkündür ki, insan riya edərək, özünü göstərmə niyyəti ilə, fikri ilə onu versin, məs o əməli zay etsin. Məsələn, namaz qılmaq gözəl bir şeydir, amma başqasına göstərmək üçün evdə təklikdə tələm-tələsi qılasan, amma cemaət içində asta-asta rükunu, səcdəni uzadasan ki, başqası desin ki, bu nə gözəl namaz qılır. Bu necə zövqlər, necə zikrin o ləzzətini dadaraq Allahla istibaddadır. Əgər bu niyyətlə etmiş olsa, bizim bu niyyətimiz bizim gözəl əməlimizi də zay etmiş. Eyniliklə necə azacıq sirke bala düşdükdə onu xarab edər, insanın da gözəl əməlinə azacıq riya, o göstərici Allahdan başqalarının onun o əməlin sahibi olduğunu bilməsi qatqısı olsa, onun gözəl əməlini aradan çıxartmışlar. Demək nəticə itibarıyla bizə sidq niyyətlə və qulubun tahira, paç qəlblərlə dua etmək tövsiyə olunur. Məhsələ bu gün İlahi Rəhmat proqramının 4-cü günü olduğu üçün günün duasında da belə bir ifadə keçir ki: Allahumma qabli fihi ala iqamati amrik. Ey mənim Allahım. Bu gün Sənin əmrini yerinə yetirmək üçün mənə güc, quvvət verginən. Və aziqni fihi hala və zikrik. Ay mənim Allahım, bu gün mənə səni zikr etməyin ləzzətini daddır. Görün necə də gözəl ifadədir. 1-ci kəlməsində buyurur: "Allahım, bu gün sənin əmrini yerinə yetirmək üçün mənə güc, quvvət verginən." Baxın, güc qüvvət hissəsi elə bir hissdir ki onun hərəkət etməsi insanın nəfəs alması insanın yaşamasının anlamına gəlir. Yəni əgər bir canlı hərəkət edirsə, deməli o yaşayır. O səbəbdən biz Uca Rəbbimizin əmrlərini yerinə yetirmək üçün Allahdan mənəvi və fizyoloji güc qüvvət istəyirik. Bəzən görürsən elə insanlar var ki, istər namaz mövzusunda olsun, istər mübarək Ramazan ayının oruc məsələsində mövzusunda olsun. İnsan sağlandır, amma deyir, nədənsə özümü hazır görmürəm. Nədənsə hazır bilmirəm. Elə biləmb etsəm yarıda dayandıracam. Başlasam və sona dək davam etdirməyəcəm deyə fikirləri onu ilahi əmri yerinə yetirməkdən uzaqlaşdırır. Məs bu bəzən şeytanı vəsvəsələlərin insanda güc gəlməsi və iradəsini zəiflətməsi anlamına gəlir. Biz uca Rəbbimizdən həm fizyoloji, həm də mənəvi güc istəməliyik ki, onu edək. Ola bilər bəzən mənəvi, ruhi baxımdan hazırdır, amma fizioloji baxımdan hazır deyil. Amma bəzən də əksinə, görürsən, maşallah biri qaməti yerində, boyu, buxunu, şücaəti, görkəmi yerində, çox güclü, fiziki baxımdan çox hazırlıqlı, amma birinə baxanda elə güclə yeriyir, güclə hərəkət eləyir. Baxırsan ki, o görkəmcə Zəif olan insan günün sonunadək iradəsi baxımından orucunu saxlaya bilir, amma fizioloji baxımdan daha görkəmli, daha güclü görünən insansa günün sonuna qədər özünü yetirə bilmir. Ona görə biz Allahımızdan istəyirik ki, Allahım, sənin əmrini yerinə yetirmək üçün mənə güc, qüvvət ver və sənin zikrinin şirinliyini mənə dadızdır. Baxın İnsan bir xörəyi yedikdə, bir maye suyu içdikdə, onun üçün o dadlı, ləzzət gəldiyi halda, hər zaman istəyir həmin xörəyi tatsın, həmin o mayedən içsin. Əgər inanın, əziz tamaşaçılar, biz mənəvi baxımdan oruckən, namaz qılarkən, oruc olduğumuz halda Rəbbimizlə necə o mənəvi abuhavanın dadını dadmış olsaq, daima Rəbbimizin əmrlərini yerinə yetirməkdə özümüzü görərik, borçlu bilərik. Bu səbəbdən uca Rəbbimizdən diləy və istəyimiz budur ki, Allah tutduğumuz orucuları, qıldığımız namazları ali dərəcədə qəbul eləsin. Vəsallamun aleykum və rəhmetullah və bərakatuh.